Bizim müşkülümüz ki burdadı. Cəmahat məni be ünvanı vidənə güldürən mallatan illər və bu iki tənz diyə güldürə vəli məni mə tənzimin bir dəqiqəsin, 2 dəqiqəsin, kəsillə e, qoyurlar peyicilərdə və mərdim də bi yadı bu çeləmin işi bu deyil. Hala derqalı bazı gülməli bizatlar da şə bir şeylər demişəm. Muntaha mənim hədəfim gülməlidə. Mənim ləhnim o cürdü. Çox adam istər güldürə, istəsən birini güldürəsən, bu e, məsno olur. Qondarma bir şey olar. Əsər qoymaz. Sən səyləsən bir dənə mətləbi çökdüyəsən, gülməli deyəsən, ona bir zəminə çinəliyəsən, müqəddəmə saz eləsən, təo mətləbi yerinə salasan, o düşməz. Bu bizim hala zatan vücudumuzdadır. Allah Allahın böyük vədiyəsi bayramlığıdır bizə. Bu iki şu an ləhnimiz bir cür ola mərdümü xoşu gəlensə bir təbəssümü, gələd odanım. Onda mənim qəsdim heç vaxt güldürmə olmuyubdı və olmaz da bundan bilə, bəs, istadım, bəs, ə, belə həzat halə cinə xidmətindiyə. Qənab stadın da belə deyək. Güldürməklə çox düşünüsüz cavanları və insanları dinə cəlb edə bilər və ya ağlatmaqla. Və elə mən Hacar nəqət ki ağlamağı ilə cazibələ, belə də güldürmənə bizim dinimiz dini təadül və təamul din, mehribanlı. Azə Əmirül Möminin avan niyə qəbul eləmirdilər? Maviyan ya qəbul eləmirdilər Əmirül Möminə Xəlifullah. Bird Əli çox deyib güləndi. Əli gülən bir adamdı, bəşqaşdı. Arz be huzur Əmirül Möminin təbəssüm həmişə dodağında dedi və yahudlar o əcsilər ki çəkib veriblər bizə Əmirəl Möməni nə iləşıb Zülfəqar qabağında iki dənə də dərrəndə şir yatıb kənarında heç Əmirəl Möməni o dəyil. Əmirəl Mömün o qədər bəşşaş idi, o qədər deybjulandı, o qədər xoşbər xurdudı. Övündə qulamına deyirdi, falan işi gördü, deyirdi görmürəm. Deyirdi niyə? Deyirdi çün sənin İ ki sən mənim qoxmuram. Sən o qədər məndən rahat olubsan, o qədər xoş məni danışdırıbsan, inanmıram ki, sən mənə heç vaxt zülm eləyəsən. Əmirül-Mümininin əsli buyurdu ki, təbəssüm həmişə dodağımda idi. Əmirül-Mümininin əgər rəvişlərim digə yəhudlarla əksiləri ilə getsə belə Əmirül-Müminin qaşqabaqlı idi. Əmirül-Müminin çox belə pozgun qiyafəsi var idi yahudilərin nəzərindən budur. Üzr istəyirəm. Elə bizi də uşaqlıqdan elə hələ Əmir Əl-Məmmuni qoy axanara Allahı belə bizə tanıdıranı deyiblər ki, Allahdan qorx, bucür ayət düzdür. İctivağan Allahın məhrəbaniyəti, Allahın məhəbbəti, Allahın e qufraniyyəti, bağışlanan bizim Allahımız bəhana axtarır bizi bağışlayar. Bəhana axtarır o qədər mərhəmân Allah. Hətta Qarun Hzrət Musa (aleyhissalam) onu belə əziyyət elədi. El o qədər zəhmətə saldı. Hzrət Musa yoruldu. Ərz etdi: "Allah, mənə mükafatını ver mənə. Mən istəyirəm bunun mükafatını. Və Allah burada mükafat səndir." Hzrət o sala var doldu kaxa. İsmi Qarun gördü Hzrət Musa əzabla gəlib. Əzabla gəlib bunu öldürəcək. Dedi: "Ey Musa, üzr istəyirəm, bağışla." Hzrət Musa vurdu yox. İşim var səndən. Dəstur verdi, yerə qarınu çəhdiyi, qarın yalvardı, iltimas elədi. Həzrəti Musa baxmadı, eşitmədi. Ta qarınu çəhdikamına yer. Ondan sonra Vəh nazil oldu Ya Musa, əgər o qarın bir erin mənə ağzaç deydi, mən onu oradan qutarırdım. Yəni Allah bu belə mərhəmandır. Allah bu belə rəuh